Tovuzda şərab zavodu yanır. Hadisə Tovuzun Qovlar şəhərində qeydə alınıb. Belə ki, ərazidə yerləşən şərab zavodunda anidən yanğın olub. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Tovuz rayon Dövlət Yanğından Mühafizə hissəsinin yanğın söndürən avtomobilləri və canlı qüvvəsi cəlb olunub. Hazırda yanğınla mübarizə tədbirləri davam etdirilir, əlavə məlumat veriləcək.